intonasiyaya şey görə növləri Cümlənin məqsəd və intonasiyaya görə növləri. Bilirlər bilməliyik ki, cümlə nədir? Cümlə e, belə deyək də, de, intonasiyə, bitkinliklə seçilən Söz birləşməsinə nisbətən daha konkret olan, fikir ifadə edən müəyyən sual ə, vermək, müəyyən bir məlumatı dəqiqləşdirmək, ə, belə deyək də təhrik etmə, əmr, xahiş, arzu istək mənalarında, müəyyən hiss həyecanı ehtiva edən, gündəlik həyatımızda daha çox istifadə etdiyimiz sintaktik ə, belə deyək də tərkibdir, sintaktik hissədir. Kimlən məqsəd və intənasiyə görə növləri deyilsə, hər hansı bir fikri irəli sürərkən müəyyən bir e, məqsədə əsasında olmalıdır. Məsələn, e, kimsə görüş salam veririk. Hal-əhval tuturuq. Deməli, nədir? E, məqsədimiz nədir? O insandan xəbərdar olmaqdır. Və ya hər hansı bir məlumatı bilmiriksə, e, sual veririk, onu dəqiqləşdirmək istəyirik, e, sual veririk. Deməli, nədir? Və ya xotda e, Aldığımız xəbərdən dolayı, e, belə deyim ki, de, yaxşı və ya xoş da pis xəbərdən dolayı müəyyən bir hissimizə həyecanımız əhtiva edəcək, e, fikirlər irəli sürürük. Cümlənin məqsəd və intonasiyə görə növləri də bu baxımdan 4 yerə bölünür. Nəqli cümlə, əmr cümləsi, ə, sual cümləsi və nida cümləsi. Nəqli cümlə, əmr cümləsi, sual cümləsi və nitaqlümlə. Baxaq. Birinci başdırıq nəqli cümlələ. Nəqli cümlələr gündəlik həyatımızda daha çox istifadə etdiyimiz adi Ləni, intonasiya ilə. Yəni ənən və ya intonasiya. Ənən və ya yüksələn tonla deyil, adi tonla deyilən, gündəlik həyatımızda daha çox istifadə etdiyimiz cümlələr nəqli cümlə adlanır. Nəqli cümlənin sonunda durğu işarəsi kimi, durğu işarəsi kimi nöqtədən istifadə olunur. Nöqtə istifadə olunur. Məsələn, gəlirəm, danışıram, hava gözəldir, uşaqlar əylənirlər və s. Bunlar nədir? Nəqli cümlələrdir. Nəgütsümlərdə yenə deyim, gündəlik həyatımızda daha çox istifadə edirik. Bəs əmr cümləsi nədir? Əmr cümləsi əmr, xahiş, arzu, istək mənalarını da işləyib. Sonunda durğu işarəsi kimi olaraq nöqtədən istifadə olunur. Yaxşı, müəllimlər, bir harda bilək ki? Bu, məsələn, iki dənə cümlə işlədirəm. Hardan bilim ki, əmr cümləsidir, yoxsa nəqli cümlədir? Deyirəm ki, dərsli oxuyun. Ha. Bir də var, dərsli oxumalısan, ha. Mənnə diqqət yetirməli məqamımız nədir? Diqqət yetirməli məqam odur ki, istər əmr cümləsinin, istər nəqli cümlənin sonunda nöqtə işarəsindən istifadə olunur. Sadəcə hardan biləyik? Xəbər mövqeyində çıxış edən sözə baxırıq. Xəbəri feilin əmr şəklində ifadə olunan cümlələr olur əmr cümləsi. Yox, arzulu, lazım, vacib, şərt, xəbər şəklində və yaxud da e, fel olmayan digər əsas niklərlərlə ifadə olunan xəbərlərlə ifadə olunarsa, bu olur nəqli cümlə. Xəbəri felin əmr şəklində olarsa, olacaq əmr cümləsidir. Dərsi oxuyun ha, oxuyun xəbərdir. Hansı şəkildədir? Əmr şəklində. Deməli, bu necə cümlədir? Əmr cümləsidir. Bu əmr cümləsidir. Amma dərslə oxumalısan ha. Xoçu sözün kökü, mali vacib şəklisən şəxs sonluğu. Hansı şəkildədir? Vacib şəkli. Mən dedim xəbəri feilin əmr şəklində olarsa yalnız əmr cümləsi götürürük. Amma vacib şəkli və ya artı digər şəkillərdə olarsa, digər əsas nitqselərlən ifadə olunarsa və sonunda nöqtə işarəsi qoyularsa, olacaq nəqli cümlə. Nəqli cümlələr. Deməli, birinci cümləmiz olduğuna görə əmr, ikinci cümləmiz oldu nəqli cümlələr. Daha sonra daha sonra baxırıq nəyə? E, Testə qrafunuzda da göstərilir. Əmr şəklində olan cümlələrin hamısı Xəbəri əmr şəkində olan cümlələrin hamısı əmr cümləsidir? Xeyr. Sual cümləsində təəkkibindən istifadə edilə bilər. İndi buna gələcəyik. Sual cümləsi hər hansı bir məlumatı dəqiqləşdirmək və yaxud da yeni bir məlumat əldə etmək mənasu ilə məqsədi ilə istifadə edilən cümlələr sual cümləsi adlanır. Sual cümlələri 3 yolla yaranır, müəllimlər. Deməli, nə ilə yaranır? Sual, intonasiyası ilə, intonasiya Daha sonra sual əvəzliyi ilə və sual ədatı ilə. Sual intonasiyası bütün sual cümlələrinin sonu bütün sual cümlələrinin tərkibində olur. Və sonundə surğu işarəsi sual ola bilər, sual, nida və ya da ola bilər nida, sual bu formada olacaq. Məsələn deyirəm dərs oxuyum. Oxuyum. Baxın, sual cümləsidir. Burada nə sual ədəti yoxdur, nə sual əvəzliyi yoxdur. Deməli bu necə cümlədir? Sual intonasiyası ilə yaranan sual cümləsidir. Xəbərinə baxın, nə edin oxuyum. Oxu sözünün kökü üm um, şəxs sonluğu. Baxın, şəxs sonluğu yalnız var. Deməli necə cümlədir? E, belə deyim də əmr şəklindədir. Bəyəq mən dedim ki, harda əmr şəklli gördüm. Mən bunu əmr cümləsi kimi götürməliyəm? Xeyr. Sual cümləsində tərkibində əmr şəklilə ola bilər. Buna da diqqət yetiririk. İndi baxaq, bu oldu nə? Sual intonasiyası ilə. Bəs sual əvəzlikləri hansılardır? Biz bilirik ki, əvəzlinin beş məna növü var. Xəfş əvəzliyi, şara əvəzliyi, girməyən əvəzlik, təyin əvəzlik və sual əvəzliyi. Sual əvəzli bütün əsas nitqlərin suallarıdır və bütün əsas nitqləri əvəz etməklə yanaşı əvəzlinin özünü də əvəz edən bir növüdür. Sual əvəzlikləri hansılardır? Kim, nə, hara, necə, nədür, nə vaxt, haçan, nə üçün, necə, nə qədər, nə idi, nə olur və s. suallardır. İndi baxın, deyirəm dərsə bayaq yazmışdım, oxuyum. İndi yazıram dərsə Nə vaxt oxuyum? Yəni gecəmi, səhər mi soruşur. Nə vaxt nədir sual əvəzli. İntonasiya onda bütün hamısında var. Deməli hansı yolla yaramıdsa deyəcəyik nəyinə? Sual əvəzliyi ilə. Əvəzliyi ilə yaranıbdır. Birdə var, müəllimlər, sual ədatı ilə yarananlar. Sual ədatı ilə yarananlar biz yadımıza salırıq ki, ədatın 7 məna növü var idi. Əmir, güvətləndirici, arzu, dəqiqləştirici, məhdudlaşdırıcı, təsdiq və ya inkar, bir də sual ədatları. Sual ədatları hansılardır? Must, dörd, məğər, yəni ki, bir də bəs. İndi bunlar varsa, sual əvəzliyi yoxdursa, təkcə bunlarla yaranıbsa, deyəcək sual ədatı ilə yaranıb. Məsələn deyirəm ki, dərs oxuyummu? Sual ədatı ilə yaranıb. Məgər dərs oxuyum? Yenə sual ədatı. Yəni dərs oxuyum? Yenə, yəni sual ədatı. Dərs oxuyum ki? Sual ədatı. Bəs dərs oxuyum? Bəs sual ədatı. Məlimlər dilimizdə ilə cümlələr də vardır ki, ə, tərəddüdlə yanaşırıq. Nədən, necə tərəddüd? Dəqiq bilmirik ki, hansı ilə yaranıb. Elə cümlələr var ki, həm sual əvəzliyi həm sual ədədi ola bilər. İntonasiya, intonasiyası da bütün sual cümlələrində var. Məsələn, deyirik ki, deyirik ki, ə, bəs dərsə nə vaxt oxuyum? Məmlər, intonasiya var onda, sual, intonasiyası. Bəs nə idi? Sual ədədi Nə vaxt, nədir? Sual əvəzliyi. Hər üçlü də varsa 1 2 3. Hər üçlü də varsa adlanır kompleks sual cümləsi. Kompleks sual cümləsi adlanır. Hər üçlü də varsa kompleks sual cümləsi adlanır. Çünki tam dəqiq şəkildə deyə bilmirik ki, sual ədatı ilə yaranıb, yoxsa sual əvəzliyi iləmi, yoxsa deyə bilmirik ki, e, sual e, intonasiyası ilə. Yəni dəqiq demək mümkün olmur. Ona görə üçlü də varsa dəqiq kompleks şəkildə, yəni kompleks sual cümləsi adlanır. Daha sonra sual cümlələri, bəzi sual cümlələri var ki, cavabı axtarılmır. Cavabı axtarılmır. Cavabı axtarılmayan sual cümləsi bədii sual cümləsi və ya ritorik sual cümləsi adlanır. Məsələn, bu əsəsin bədii ədəbiyyatda deyir ki, şair nə tez qocaldın sən? Ayrılar mı könül zandan Azərbaycan Azərbaycan Və ya o da deyir: "Başa alıb gedirsən, ha yana Ceyran?" Baxın, hər biri sual cümləsidir, amma cavabı yoxdur. Şair demir ki, yaşım çatıb ona görə qocalmışam. Və ya o da demir ki, bizə məsələn, e, tutaq ki, desin ki, "Ayrılar mı könülcan?" deyir, "Hə, ayrılırlar" və ya o da "Ayrılmaz" demir. Yəni, yaxud cavab verilmir. Və ya o da şair e, Ceyrana müraciət edir ki, "Başa alıb gedirsən, ha yana Ceyran?" demir ki, "Ovtu dağımlan qatladı, ona görə qaç gedirəm." Görüşürüz müəllimlər. Nədir bu? Sual cümləsi, bədii sual və yaxud ritorik sual cümləsidir. Niyə? Çünki onların cavabı yoxdur. Cavab axtarılmır. Cavab axtarılmır. Sonra baxırıq nəyə? Məmləbərlə bəli sual cümlələrinin cavabları. Sual cümlələrinin cavabı. Cavabları. Məsələn, sual cümlələrinə cavabları müxtəlif şəkildə ola bilər. Bir var, lakonik. Yəni qısa. Deyirəm ki, Nizami Gəncəvinin etlənci il daxilindən olubdu. Deyir 1141-ci ildə. Baxın, sırf lazım olan hissəni deyir 1141-ci ildə. Etlənci ildə deyilsə onun cavabını verdi. Bu qısadır, lakonikdir. Bir var geniş. Deyir ki, Nizami Gəncəvi 1141-ci ildə Gəncə şəhərində anadan olmuşdur. Baxın, geniş təfərrüatlı təfsilatı ilə. Bir də var ki, söz cümlə şəklində. Bütün sual cümlələrinin hamısını söz cümlə şəklində verə bilmirik labını. Söz cümlə nədir? Söz cümlə odur ki, təsdiq və ya inkar edatı söz cümlə təslik və ya inkar ədatı modal söz və ya nida ilə ifadə olunursa. Məsələn deyirəm ki, sabah gələsən? deyir bəli. Və ya da deyir əlbəttə. Və ya da deyir paho. Baxın mənimlər Hər hansı bir əsas nisbətə əlavə edə bilməzsə, yandı əlavə başqa nə isə istəsəz, bu sözlümlə sayılmayacaq. Mərtəbədə yazıram üzlüvlənməyən cümlələr. Yəni bunlar dilin öz hüqumda qəbul edilən üzlüvlənməyən cümlələr. Desəm bəli, olur təsdiq ədatı ilə qaf verdim. Desəm əlbəttə ə, təsdiq bildirən modal sözləndən. Və ya da paho, paho deməklə, yəni mən gəlməmişəmiş olar, o mənadadır, nidadır. Gördünüz? Amma desəm ki, "Paho, gələcəm." Bu olmaz. Bu artıq sözlümlə sayılmır. Məəmmələr, bir də var nidalar. Nida. Xüsusilə hədlanı bildirib, səs hədlanı bildirib, yüksələn tonla, yəni enən ton yox, yüksələn tonla deyilən cümlələrdir. Sonunda nida və yax da nida Elə nida işarəsi ilə istifadə olunur və bunun yaranmasında, bunun yaranmasında nitqlərlə nidalar var idi ha, nitqlərisi nidalar. Paho idi, oxay idi, bəhbəh idi, tufu idi, xaxay idi, ox idi, məsələn ah idi, ufu idi, vay idi, hey idi, haydi. Bax bunlar nidalar var ha. O nidalar işlənə də bilər nitqlərin nidalar. İşlənə də bilər ihtlamə edə bilər. Yəni yanlış elə cümlələrin özüyünə yarananlar da var. Bir də var nitləsə nidalar olanlar da var. Deyirəm ki, hava necə də gözəldir. Hava necə də gözəldir. Baxın, nida cümləsidir. Hissini həylə baxıram havanın gözəlliyinə baxı vurğu oluram. Deyirəm hava necə də gözəldir sürətlə zənnlandır. Bir də var ki, deyirəm, paho, hava necə də gözəldir. Və ya da bəh-bəh, hava necə də gözəldir. Bəh, bəh. Hava necə də gözəldir. Bax, bəh-bəh işlətdəndə nidada var. E, İşdətməyəndə nidada işlə, nit hissəsinə nida, nida olan e, bu işlənə də bilər, işlənməyə də bilər. Yəni bəh-bəh işlətməsən adi intonasiya ilə, yəni, yəni e, xüsusi hissəcə zənnla yaranmış nida cümləsi sayılır